İşitmək üçün dünyamızı, haq uzaqda köz olasan. Boyanasan haq rənginə, haqqı görən göz olasan. Görüb əsil üzünü sən, bəzəmə üz gözünü sən. Düz göstərmə özünü sən, düz odur ki, düz olasan. Qul olma ki küfr ağaya, düşməyəsən əl ayağa. İnməmək üçün aşağıya, qatlanmayan diz olasan. Ol ki haqqın yol izində, üzəsən haqq dənizində. İmanının faizində, 80, 90, 100 olasan. Ətir ol ki haqq güllərdə, yaşayasan könüllərdə. Ox diyar şirin dillərdə, haqq deyilən söz olasan.